Loqaritmik ifadənin qiymətini tapın. Deməli, burada kök altda 2-ni, əsas kök altda 2 olduğu üçün onu 2-nin üstündə 2-də 1 yaza bilərik və bilirik ki, əsasın qüvvəti tərsinə keçir loqaritmanın qarşısına. Yəni, yaza bilərik 2 vurulsun, loqaritma 2 əsasdan, sinus pi bölünsün 12. Üstə gəl, 4 vurulsun, loqaritmanın əsasındakı 4-ü də 2 üstü 2 kimi yazsaq və onun da qüvvətini tərsinə keçirsək loqaritmanın qarşısına. 4 vur 2 də 1, loqaritma 2 əsasdan 2 kosinus, 2 kosinus pi bölünsün 12. Bərabərdir. Sərlarımızı aparsaq 2 qalar. 2 ortaq vurğu olaraq çıxarsaq, loqaritmalarımızın əsasları eynidir. Deməli, 2 vurulsun, loqaritma 2 əsasdan sinus pi böl 12 vurulsun, 2 kosinus pi bölünsün 12. Burada 2 vurulsun, sinus pi böl 12 və kosinus pi böl 12 sinusun 2 qat argumentini verir. Yəni, pi bölünsün 6 verəcək. Sinus pi bölünsün 6. Bərabərdir. 2 vurulsun loqaritma 2 əsasdan sinus pi böl 6. Sinus pi böl 6 da 2-də 1 alır. Deməli, 2 vurulsun loqaritma 2 əsasdan 2-də 1. Və bu da bizə mənfi 1 verər. Deməli, doğru cavab mənfi 2.